Mənə bax, hey. Niyə qanunu pozursunuz? Kim sizə ixtiyar verir ki, hökumətin qanunu pozursunuz? Kimdə qanunu pozan, abacı? Birinci elə siz, invalidi fronta aparırsınız. Görün, bunun üstündə mən sizi tutduram ya yox. Abacı, mani olmayın, bunu bura kim bıraxıb? Əşk, qışqırma üstümə bircə, arvadın zadın deyiləm sənin. Demişim, deyəcəyim də. İndi də başlamış invalidləri fronta aparırsınız. Ay anam, abacım, nə invalid, hansı invalid? Göstərin o invalidi mənə görüm. Bu deyil.